Kər qüvvələr Azərbaycanı yenə də xaosa, bədbaxtçılığa, idarə olunmaz bir vəziyyətə salmaq niyyətindədirlər. Və biz həmən o mübarizənin, bu şər qüvvələrinin olan mübarizənin içərisindəyik. Və biz dəfələrlə həmən o beynəlxalq təşkilatların ikili standartlarının canlı şahid olmuş. Onlar cəhd göstərdilər, bir neçə müddət bundan əvvəl Avropa Birliyi ilə bağlı Azərbaycana qarşı qərəzli bir sənədlər qəbul etdirsinlər. Azərbaycan öz layiqli cavabını verdi. Bir neçə müddət bundan öncə Avropa Şurasında çalışdılar Azərbaycana qarşı qərəzli, ikili standartlarla dolu mövqeyi ortaya qoysunlar. Alınmadı. Avropa Şurasının prezidenti özü gəldi Azərbaycana. Yenə də həmən o qüvvələr Azərbaycana qarşı artıq beynəlxalq təşkilatlar vasitəsilə yox, daxildən Azərbaycanın sabitliyini pozmaq, Azərbaycanı xaosa sürükləmək və bunun ən faciəvi anı ondan ibarətdir ki, bunu hamısını demokratiya, insan haqları, qanunun aliliyinə örtüb dünyaya təqdim etmək niyyətində olurlar. Bir neçə nəfər qeyri-qanunu başladılar hərəkət etməyə. Avropa Şurasının binasında təhlükəsizlik xidməti onları dərhal tutdu və güclə, güc tədbiq edərək Avropa Şurasının binasından rədd etdi. Yaxşı, bu Avropa Şurasında, Avropa Şurasının binasının içərisində qanunun aliliyini təmin etmək niyyətində olan məsələlər varsa, dövlət öz müqəddaratını, öz sabitliyini qorumalıdır, müdafiə etməlidir. Ona görə başqalarını ittiham etməmişdən əvvəl öz evində, öz dəyərlərini qoruya bilməyən təşkilat haqqında biz ciddi ölçülər götürməliyik.